İlk xəbəri özümüz getdik, gördük. Özünüz xəstəxanada. Anamla səhər tezdəndən 6 idi, belə işıqlaşmağa doğru gedirdi. Gecədən önce demək olar ki, hadisələr olmuşdu, qan tökülmüşdü artıq. Küçələr bərbat vəziyyətdə idi, ilhamı çox axtardım, tapmadım. Ağlıma gəlməzdi ki, o cür gözəl, yaraşıqlı bir oğlan güllüyə qurban gedər. Heç təsəvvürümə belə gətirmirdim. Anamla durduq, orada bir o İskra zavodun yanından üzü aşağı kinostudiya tərəf. Kinostudiya tərəf. Başladıq gəzişməyə, orada nə deyim, çox şeylər gördük. Düzdür, meyitlər yox idi orada. Amma orada qan gölməçələri, nə bilim, nə evdə çıxanda görmüşdük. Ancaq bu qalın gölməçələrin birin metronun çıxacağında bir kolodis var. Kolodisin üstündə çoxlu qan gölməçəsi var və qan. Çünki qabaqda da görmüşdü, əhəmiyyət vermədim. Keçəndə birdən anam əyək saxladı. Sözünüzü biz xəstəxanaya gedirdik, görək orada. Klinik xəstəxanası, Respublika xəstəxanası. Gedəndə gölməçəni anam gördü, qan. Əyək saxladı. Dedim, mama gəli, bax, yoxdur, gedək. Dedi, deyən avalı, deyən. Bu hansı anası ölmüşün qanıdır, nə şirin qanıdır bu? Keçdik. Xəstəxanaya. Çox danışmışam, danışdıqca da bu hadisələrə getdikcə o qədər təsir edir ki, özümü saxlaya bilmirəm, özür hesab edirəm. Mən ilk deyil, həm xəstəliyim o şeydədir. Artıq 30 il keçib bu hadisədən. Biz iki qardaşın iki şarfımız vardı, eyni. Üstünə də anam nişanə qoymuşdu, dətikmişdi ki, dəyişik düşməsin. Gəldik xəstəxananın qəbul yerinə girəndə çoxlu sayda insan var idi orada. Yerdə şarf, anamın ikinci reaksiyası. Can, anan ölməsin, bu mənim oğlumun şərfidir. Götürdüm şərfə, baxdım əlimə, gördüm ki, həqiqətdə də İlhamın şərfidir. Üstündə şey var idi. Divarda da siyahlar vurulub. Ayın 20-si günü. Hə, 20-si günü. Tezdəndir, saat 7-dir belə. Biz oradan gəlincə artıq işıqlaşdı. Belə baxdığımız yerdə bir oğlan yaxınlaşdım. İlhamın da pasportun əlimdə tutmuşdum. Oğlan aldı, baxdı. Dedi, nəysən? Dedim, qardaş ya. Respublika xəstəxanasında. Qardaşıyam deyəndə, dedi ki, yaralıların arasında axtarma. Yaraşıqlı olan idi, qızıl dişli belə. Dedim, harada axtarım bəs bunu? Dedi, yuxarıda morqdadı. Bunu bura mən gətirmişəm, yaralı, zaten belədir, hə. Çıxdıq morqa sarı qalxanda, fikirləşdim ki, mən girib baxa bilməyəcəyim, anamı qoyum evə, ağır zərb olacaq, nəsə ola bilər. Apardım anamı qoydum, qaydanda yolda həmin xəstəxananın rentgenoloqu vardı, Eldar doktor. O da bizlə bir pasiyolkada, latavada olurdu. Dedi, hara gedirsən? Dedim, İlhamı axtarmağa. Kimi deyirəm, görmür. Mən artıq bilirdim ki, belə dedi. Hə, ged axtar, bəlkə də yaralıların arasında. Belə baxdım, dedim, sən də yalan danışdın. Hamı bilib mənə yalan danışırlar ki, bir dənə mən bilməmişəm, anamını. Gəldik, hər nəsə, çıxdıq. Qonşum rəhmətli Faiq idi, qardaş əvəzi idi onlarıma. O da qoşuldu mənə, gəldik. Morqa qapısına çatanda nəsə
qeyri-adi bir his keçirdim. Dedim, Faik, mən qorxuram içəri girməyə. Gir, gör oradadır. Çünki İlhamı o vəziyyətdə görmək istəmir. Pis alır, verilişiniz də pis gedəcək. Mən görürəm, məni bağışlayın, sən Allah. Üzür istəyirəm, hamınız var. Əslə, siz danışırsınız bizim də içimizdən. O qədər ağrılı bir... Faik girdi. Yaraşıqlı bir oğlan. Neçə vaxt edirlənmişdilər? 6 ay 19 gün. Faik girib içəri çıxanda gördüm ağlayaqlası. Faik nədir? Doğrudur xəbər. Dedi, hə, içəridədir. İçəridədir deyəndə təzdən mənə elə bir ilahi bir güc verdi. Qaça-qaça girdim içəri. İçəri girəndə gördüm belə stol kimi bir şeydi onun üstündə bir. O şəkilləri paylaşmışdılar, nə baxsa? Onlar, hə. Başladım bu cavan oğlan öpəndə baxdım ki, bunun bığı yoxdur. Bu ilham deyil. Girdim içəri, içəri girəndə gördüm ilham uzanıb, gülümsər vəziyyətdə, qızıl dişi də var, o da görünür. Yəni, bədəni yarıq, tikişlər, şilaklar sallanır. Canlarını süpər elədilər. Hə, də bu tamam başqa oğlan idi də. Həmin gün ölülər də, rəhmətə gedənlər də elə bil, hamısı bir idi, bir-birini oxşuyurdu. Bax, elə bir vəziyyətdə çox... Çox hər nəsə götürdük oradan, evimizə çata-çatda maşını saxlatdırdı. Artıq götürdünüz yəni? Hə, götürdük. Orada həkimlər var idi. Gəlib orada o ölü yerlərin şeylirdilər ki, tez götürün, aparın. Gəlib əskərlər yığıb apara bilər. Biz də belə təlim-tələsik götürdük, getdik. Elə çatanda yenə mən elə bil ki, qurban olduğum bir güc verdi, dedim, saxlayın. Gəlin apararın, yuruz vuraq məçiddə. Sonra gətirəndə, anam görməsin, mən Ağdam aparmaq istəyirdim, atamın yanında dəfn edəməyə. Məni qoymadılar ki, meyitdə qan axma var, olmaz, günahdır. Burada dəfn olacaq. Apardıq, Salyansk kazarmanın yanına çatanda belə bir hadisə oldu ki, bizi buraxmadılar. Bir neçə dənə belə saçı uzun saqqallı əskərlərdir, şineldə, yanlarında zabit var idi. Zabit olsun. Həmən təbii ki, bunlar bizi hərəkətə davam eləməyə qoymayanda mən pis şəkildə bunları söyledim. Mən bunları söyəndə o saqqallının biri avtomatı verdi ayağa, tuşladı üstümə, atanda patpolkovnik var idi orada bir dənə. Altdan belə vurdu, güllələr yaladı, keçdi məni, dəymədi mənə. Dəymədi, ikinci dəfə mən orada həyəcan keçirdim, dedim, mən nə vardım? Mən də öldüm, evdə kişi yox, anam bədbaxt oldu. Birinci dəfə orada mən çox böyük, belə deyim, sarsıntı keçirdim, qorxdum. Anamdan qorxdum, çünki onu biz çox əziz istəyirdik. Elə bir anadır ki, biz 5 uşağı yetimçiliklə böyütmüş bir qadındır. Cihamımızda elə 3 dənə ali təhsilli evimizdə var idi. 2 dənə də texnikum səviyyəsində, 5 uşağın 5-i də təhsil görmüş uşağı idi. Yazıq bacıları, ana, Mustafa. Hə, orada bir hadisə oldu, ikinci bir hadisə. Yoldaşımın dayısı oradaydı. Oxşu, hamımızı yoxladılar. Yoldaşımın dayısından bir dənə bu boyda dırnaq tutan çıxdı. Onun üstündə başladılar şey eləməyə. O patpolkovnik kimi isə çox oxşuyur, humanist adam idi. Hər şeyi sakitləşdirdi və dedi, çox xaişəm, yox, buraxmadı. Dedi, buradan biz buraxarıq, o birilər sizi atar. Bu biri tərəfdən yol göstərdi, gedin, hara gedin, siz dedin. Siz hara getmək istəyirdiniz? Biz elə getmək istəyirdik Göyməkçilə, Əjdərbəy məhsidinə. Yolumuz oradan yaxın idi. Bizi yolumuzu dəyişdirdilər, başqa o ara küçələrindən getdik, çıxdıq ora. Səhər təzə açılmışdı. Birinci şəhid İlham yuyuldu orada.